Başımız üstünde hemişe yumruk, halal adımızı demeye korktuk. Damga da vurdular hele bu ada, dandık korkumuzdan öz babamızı. Kifayet değilmiş bu da cellada, değişti min illik elifbamızı. Yine soymadı celladınkini, o ele düşündü, ele bildi ki latına keçmekle biz yenileştik. O buna düzmedi, onu keçmemiş celladın emriyle kirile keçtir. Belece qaraldı mənliyin şamı, bulandı dilimin billur çeşmesi. Bir diyen olmadı elifbada mı kocaman milletin yenileşmesi? Eğer beledirse adalet hamı, niye değişmedin öz elifbanı? Senin sadık kulun, benim soydaşım, o yerli rehberim, cahil kütbaşım. Sustu, danışmadı, yumdu ağzını. Çünkü o görmedi, görebilmezdi senin məqsədinin əsl məqsini. Sen qanıb, düşünüb keçdin bu qəstə. O gün dünənimdən intiqam aldın. Mənim min minillik tarixim üstə şaliko oynadın, məndən kam aldın. Bir qənim kəsildin mənə o çuvar. Min illik ruhumun tutdun yasını. 10 ildə neçə yol değişmək olar bir xalqın min illik əlifbasını. Etiraz olmadı, oldu bir nəfər. Ona hər tərəfdən göz bərətdilər. Rəhbər deyən sözə nə müzakirə? Ona canımızı qurban verərik. Əlifba nədir ki, lazım gələrsə ana dilimizi dəyişdirərik. Niyə dəyişməsin axı bu satqın? Ata dili varkən ana dilini. Beləsi tur təkdi başında xalqın. Sattı vətənini, sattı elini. Bunu deyən oğul həmən o anda rəhbər atasından rütbə diləndi. Bir həftə keçməmiş o rütbələndi. Bəs etiraz edən onun taleyi attı hər şeyi. Bir müddət Bakıdan köçünü çəkdi. Yoxsa müşfiq kimi sürüləcəkdi. Əlifba değişti. Buna öyündük. Bilmədik rişəsiz budağa döndük. Qabağı görmədik öz yaşımızdan. Nəsillər arası qırıldı bağlar. Qovulub silindi yaddaşımızdan. Qurulan çadırlar, sönən ocaqlar. Hanı Banu Çiçək? Hanı Qazan xan? Biz ki ruhu əsil, qanı əsildik. Qorkut qanı axdı damarımızdan. Özümüz qorxuda düşmən kəsildik. Doğudan batıya at çapan babam, mənim oğuz babam, mənim xan babam təzə kitablarda mənə yad oldu. Soy soya qarışdı, kök unuduldu. Ələnə bilmədik qaldı qələkdə. Gör necə kökündən laxladı millət. Yapıq daxmalarda, kətdə, kəsəkdə yenə də milləti saxladı millət.